Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Ermənistandan son günlər səslənən mesajlar onu göstərir ki, 5 apreldə keçirilən Brüssel görüşü proseslərə mənfi təsir edib. İravan bu xüsusda ritorikasını bir qədər sərtləşdirib. Erməni rəsmilərinin açıqlamaları ona dəlalət edir ki, İravan sülh prosesində heç də maraqlı deyil. Hətta qapalı danışıqlarda Qazağın anklav olmayan 4 kəndinin də qaytarılmasının gündəmdə olmadığı bildirildi. Bunu Telegraf.com-a politolog Oktay Qasımov deyib. O qeyd edib ki, Ermənistan tərəfindən verilən açıqlamalar gərginliyin artmasına xidmət edir. Stat. Paşinyan Qazağın 7 kəndinin Ermənistana aid olmadığını açıqlasa da, şərti sərhəddə gərginlik təxribatlar davam edir. Qubadlı istiqamətində olan təxribat nəticəsində Azərbaycan həbsçisi yaralandı. Sözsüz ki, gərginlik irmiqyaslı toqquşmaya çevrilməyəcək. Yaxın dövr üçün genişmiqyaslı hərbi toqquşmanın olması ehtimalı azdır. Politolog hesab edir ki, şərti sərhəddə gərginlik qalacaq. Stat. Çünki sülh sazişi imzalanmayıb, delimitasiya və demarkasiya aparılmayıb. Zəngəzur dəhlizinin açılması ilə bağlı Ermənistan üzərinə götürdüyü öhdəliyi icra etməyib. Eyni zamanda dəqiq mina xəritələri Azərbaycana təqdim olunmayıb. Oktay Qasımova görə 5 apreldən sonra Ermənistan tərəfindən təxribatların davamlı olması gözlənilir. Stat. Azərbaycan prosesləri ciddi şəkildə izləyir. Təhlükələr ciddi şəkil aldığı zaman Bakı adekvat tədbirlər görəcək. Brüssel görüşündən sonra gərginliyin artmasında qəlbin də rolu böyükdür. Qəlb Cənubi Qafqazda sülhün bərqərar olmasını istəyirdisə, 5 aprel görüşünə qədər Ermənistandan iki məsələ ilə bağlı mövqeyini dəqiqləşdirməyi tələb edə bilərdilər. İlk növbədə Zəngəzur dəhlizinin açılması və sülh müqaviləsinin imzalanması tələb olunmalı idi. Eyni zamanda Qərb Ermənistandan mövcud qanunvericiliyini, konstitusiyasını dəyişmək tələbi qoyula bilərdi. Çünki Ermənistan konstitusiyasında Azərbaycana və Türkiyəyə qarşı ərazi iddiaları yer alıb, həmçinin Qarabağ Ermənistana birləşdirilmiş şəkildə təsbit olunub. Yəni, Paşinyanın dediyi 29,8 min kvadrat kilometr deyil, 34,4 min kvadrat kilometr kimi qeyd edilib. Bunlar aradan qalxmayınca, gələcəkdə yeni hərbi qarşıdurmalar üçün zəmin yaranacaq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.